Xoş gördük sizləri, əziz tamaşaçılar. Sabah addımlı verilişi efirdədir. Bu bizim sizinlə ilk görüşümüzdür. Siz bu verilişdə yeniyetmələrimizi tanıyacaqsınız. Biz onların arzularından, insanlara, hadisələrə olan münasibətlərindən sizlərə söhbət açacağıq. Verilişimizə yeniyetmələrimizi və onların böyük dostlarını dəvət etmişik. Mən onları tanıdığım üçün çox şadam. Gülseyrə Ağbalayeva, Nicar Süleymanzadə və onların müəllimi Zolida xanım Hüseynova. Jalə Əhmədova, Əli Zamanlı, verilişimizin eksperti Səidə xanım Əhmədova. Əziz tamaşaçı, sizinlə Azərbaycan xalqının şanlı tarixinin yazıldığı günlərdə görüşürük. İllərlə işğalda qalan torpaqlarımız düşmən tapdağından azad olunmuşdu. Azərbaycan ordusu Ali Baş Komandanın rəhbərliyi altında böyük qələbəyə imza atdı. Xalqımız bu qələbənin qazanılmasında həmişə ordumuza və ölkə başçımıza böyük dayaq olmuşdur. Mən öz ordumla, öz prezidentimlə fəxr edirəm. Bu, mənim vətəndaş mövqeyimdir. Mən Ulu Öndər Heydər Əliyevin ruhu qarşısında və torpaqlarımız uğrunda həlak olmuş minlərcə oğul və qızlarımızın ruhu qarşısında baş əyirəm. Bu, mənim yeniyetmə mövqeyimdir. Əziz dostlar, bəs sizin vətəndaş mövqeyiniz nədir? Bu şanlı, həyəcanlı günlərdə hansı hissləri keçirirsiniz? Siz öz vətənpərvərlik mövqeyinizi bizimlə bölüşün. Məncə, Azərbaycan xalqı həmişə bizim ordumuzun yanında olmuşdur və həmişə ona dəstək olmuşdur. Çünki biz haqq yolundayıq. Mən də hər bir vətəndaş kimi təbii ki, qələbə xəbərini eşitdikdə çox sevindim. Buna görə Ali Baş Komandanın qarşısında baş əyirəm. Nə yaxşı ki, Azərbaycanın işğal olunmuş torpaqları 30 il sonra işğaldan azad olundu. Əziz dostlar, bəs sizin vətəndaşlıq mövqeyiniz nədir? Bu şanlı, həyəcanlı günlərdə hansı hissləri keçirirsiniz? Siz öz vətənpərvərlik mövqeyinizi bizimlə bölüşün. Birimiz digərinə bir arzu eləyəndə əlamətdar günlərdə həmişə deyirdi ki, gün o gün olsun, azad olunmuş torpaqlarda qeyd eləyək. Baxın, həmin o gün yetişdi. Təbii ki, ilk növbədə biz bu günə görə, bu sevinci, bu fərəhi, bu qüruru bizə yaşatdığına görə cənab prezidentimizə, eyni zamanda torpaqlarımızın bütövlüyü uğrunda şəhid olmuş övladlarımıza və onların valideynlərinə borcluyuq. Bir məsəl var, vətən torpaq su ilə qarışanda palçıq olur, qan ilə qarışanda isə vətən olur. Vətən yolunda fəda gedən, canlarını fəda verən şəhidlərimizə, hələ də keşiyində duran əskərlərimizə borcluyuq. Mən də övladımla bir yerdə Azərbaycan bayrağını götürüb küçələrdə Qarabağ Azərbaycandır, zəfər bizimdir, qələbə bizimdir sözlərini, şarlarını səsləndirərək öz sevincimi bölüşdüm. Nigar da öz sevincini evdə bayrağı götürərək balkonda Qarabağ Azərbaycandır şarlarının səslənməsinə dəstək olaraq alqışlarla öz sevincini bildiribdi. Gülseyrə nənəsi ilə bərabər şəhərə çıxıb, hamı ilə bir yerdə, şəhərdə Qarabağ Azərbaycandır şarı ilə hamıya qoşulub, öz sevincini elə bölüşübdür. Rövşən, bu həyatda özün üçün yox, başqaları üçün nə arzuluyursan? Zamik, mən bu həyatda həm özüm üçün, həm də başqalar üçün istəyirəm ki, pandemiya dövrü tez bitsin, insanlar bir-biri ilə xoş, mehriban rəftar etsin, müharibələr olmasın. Zamik, bəs sən başqalar üçün nə istəyirsən? Mən səninlə də razıyam. Mən başqaları üçün maddi vəziyyətlərinin daha da yaxşı olmalarını, eyni zamanda bir-birlərinə qarşı daha mehriban olmalarını arzulayıram. Hə, əziz dostlar, bəs siz başqalar üçün nə istəyirsiniz, nə arzulayırsınız? Mən istəyirəm buludlar ağlasın, uşaqlar ağlamasın, analı ya anasız. Mən istəyirəm, güllər açılsın, güllələr açılmasın, amanlı ya amansız. Mən istəyirəm, qapılar qapansın, soyuq olanda hava, gözlər qapanmasın, sözlər qapanmasın. Mən istəyirəm, yanğınlar sönsün, ümidlər sönməsin. Mən nə arzuluyuramsa, onun iki qatında başqalarını arzuluyuram. İstəyirəm ki, daha heç bir zaman müharibə olmasın, pandemiya dövrü bitsin, hər zaman xoşbəxt olaq. Əslində, hər bir şeyi özümüzdən götürək. Özümüzə kimsə xoş söz deməyəndə bizim reaksiyamız, münasibətimiz necə olur, xətrimizə dəyir. Günlərlə o deyilən sözü qəlbimizdə gəzdiririk, analiz edirik və ona görə də biz digər
insanlara empatiya hissi ilə yanaşmalıyıq. Empatiya nə deməkdir? Özünü başqasının yerinə qoymaq. Yəni, əgər sənə başqası tərəfindən pis söz deyiləndə özünü necə hiss eləyirsənsə və eyni zamanda sən də o cür başqasına hər hansı bir xoşa gəlməz ifadə işlədəndə, xoşa gəlməz bir hərəkət eləyəndə onu düşünməlisən. Bugün biz deyirik ki, istəyirik uşaqlar sülh şəraitində yaşasınlar. Amma bugün biz yalnız öz dövlətimizin deyil, bütün dünyanın uşaqları üçün bunu arzulamalıyıq. Verilişimizin bugünkü mövzusu yeniyetmə müasir ailənin necə görür mövzusudur. Əslində vətəni sevmək, qorumaq elə ailədən başlayır. Bugün sizinlə birlikdə Azərbaycan ailəsindən danışacağıq. Eləcə də ailələrimizi başqa xalqların ailələri ilə müqayisə edəcəyik. Bu mövzunu təsadüf olaraq seçməmişik. Ax, yeniyetmə ailədə formalaşır. Ailə kiçik bir dövlətdir demişlər. Bugün yeniyetmə və yeniyetmələrin böyük dostları ilə birlikdə fikir mübadiləsə edəcəyik. Azərbaycan ailəsinə yeniyetmələrin gözləri ilə baxacaq. Mən özüm də müasir bir ailənin üzvüyəm və istəyirəm ki, hər bir yeniyetmə gələcəyə əsl bir vətəndaş kimi müasir ailədə yetişsin. Dünya görüşü çox olsun. Gələcəyə müasir bir vətəndaş kimi böyüsünlər. Böyük kiçiyə qayğı göstərməlidir və kiçik də böyüyə hörmət etməlidir. Biz bunu yaymalıyıq ki, nəinki bu adət-ənənələr yalnız Azərbaycanda, hətta bütün dünyada yayılsın. Azərbaycan ailəsinin başqa xalqların ailələrindən fərqi nədədir? Sizcə ailələrimizdə milli xüsusiyyətlər itirmi? Nigar da bu suala cavab vermək istəyir. Nigar deyir ki, başqa xalqların ailəsində uşaq sayı çox az olur, amma Azərbaycan ailəsində uşaq sayı çox olur. Bizim ailə, məsəl üçün, axşamlar biz kino seyr edirik, parka çıxıb gəzirik, bacı qardaşlarımla gəzməyə çıxıram. Başqa ailələrin deyir, uşaqları böyüyəndən sonra ailədən başqa yaşayırlar, ayrı yaşayırlar, amma biz həmişə bizim ailədə böyüklərə hörmət olur. Niyə ailədə ana daha çox məsuliyyət daşıyır? Bunu bir meyar olaraq qəbul etmək olarmı? Yaxşı anaların olması üçün yaxşı atalar gərəkdir, ya yaxşı ataların olması üçün yaxşı analar gərəkdir? Mənim fikrimcə, yaxşı ataların olması üçün yaxşı analar gərəkdir. Çünki ata ailənin qazancını, dolanışını təmin edir. Ana isə uşaqların gələcəyə nümunəvi böyüməsini, ev işlərini, məsələn, yemək bişirməyi, ev təmizliyini təmin edir. Ona görə də məncə ailədə ən böyük rol anadadır. Məncə ailədə həm ata, həm də ana uşaqlara yəni tərbiyə verməlidir. Yəni həm yaxşı anaların olması üçün yaxşı atalar, həm də yaxşı ataların olması üçün yaxşı analar olmalıdır. Mən əslində bu mövzuda Əli ilə daha çox razılaşıram. Jalə qızım, üzrlü hesab eləyəsən gərək, bilirsən nəyə görə? Bizim cəmiyyətdə gender bərabərliyi deyilən bir ifadə var. Yəqin ki, eşitmisiniz. Yəni cəmiyyətdə həm kişilərin, həm qadınların, yəni bərabər hüquqlu olmaqları. Bunu ailəyə də şamil eləməliyik. Yəni ailədə həm ata, həm ana bərabər hüquqa malik olmalıdırlar. Yəni bir tərəf digərinə məsuliyyəti ötürməməlidir. Digər tərəf isə, qarşı tərəf isə tamamilə məsuliyyətsiz olmamalıdır. Bərabər hüquqlu olmalıdırlar. Və biz əgər danışırıqsa yaxşı atalardan, yaxşı ana olmaqdan, yaxşı övlad olmaqdan, valideyn əgər istəyirsə övladı yalan danışmasın, əgər istəyirsə övladı boş vaxtlarını, asudə vaxtlarını səmərəli keçirsin, bunun üçün valideyn özü uşaqlarına nümunə olmalıdır. Ailə ləyaqəti nə deməkdir və bunu ən çox kim qorumalıdır? Mənim fikrimcə, ailə ləyaqətini ailədəki hər bir üzv qorumalıdır. Çünki əgər o ailənin bir üzvüdürsə, borcudur ki, mənəvi borcudur ki, kənarda ailəsini nümunəvi şəkildə təmsil etsin ki, başqa kənar şəxslərin də sənin ailənə olan fikirləri, düşüncələri daha yaxşı şəkildə formalaşsın. Yəni, sən bu, eyni zamanda ailənin kənar yerdə düzgün ifadə etməklə özünə, ailənə qarşı kənar şəxslərdən hörmət qazanırsan və mənim fikirlərim bunlardır ki, ailə ləyaqətini ailədə hər kəs qorumalıdır. Məncə də ailə ləyaqətini hər kəs qorumalıdır. Çünki bir insan qoruduqda bütün ailə qoruyur bunu və buna görə də ailədə nizam yaranır. Yalnız öldü ailəni tərifləməklə deyil, həm də içərdə də ailə ləyaqətini qorumaq lazımdır. Bu sualın cavabı ilə mən gənclərimizlə, yeniyetmələrimizlə həmfikirəm. Doğrudan da ailə ləyaqətini hər bir üzv qorumalıdır.
evdə ya valideynlərin, ya övladların və yaxud da övladların birinin üzərinə düşməməlidir. Ailə daxilində hər kəs öz-özünü təmsil edir. Ona görə də ailə ləyaqətini hamımız qorumalıyıq, ailənin hər bir üzvü. Zamik Nigar da bu suala cavab vermək istəyir. Deyir, hər bir uşaq da öz ailəsinin ləyaqətini qoruya bilər, öz geyimi ilə, öz davranışı ilə ailəsinin güzgüsü ola bilər və bu davranışı nəsildən nəsilə ötürməyi bacarar. Verilişimizin bilirsinizmi rubrikası var. Can onu bircə izləyək. 1140-cı ildə Almaniyanın Weisberg şəhərini zəbt edən Roma İmperiyasının kralı 3-cü Konrad müharibə nəticəsində viran qalmış şəhərdən qadınlara nə istəyirlərsə özləri ilə aparmağa icazə vermişdi. Belə bir qərara sevinən qadınlar öz çiyinlərində yalnız həyat yoldaşlarını daşıyaraq şəhərə tərk etmişdilər. Dünyanın çoxşaqlı ailəsi Rusiyada olmuşdu. Fyodora Vasilyevna adlı qadın 1725-ci ildə 1765-ci ilə qədər olan dövrdə 69 uşaq dünyaya gətirmişdi. Bu uşaqlar 16 əkiz, 7 üçəm, 4 dəfə isə 4 əkiz anadan olmuşlar. Dünyada hər 13 saniyədən bir nikah pozulur. Almaniyadakı müəssisələrin 85%-i ailə şirkətləri və təşkilatlarıdır. Bu şirkətlərin ən böyüyü qəhvə satışı ilə məşğul olan Dalmayer şirkətidir. Birləşmiş Millətlər Təşkilatının Uşaq Hüquqları haqqında konvensiyası 20 noyabr 1989-cu ildə BMT tərəfindən qəbul edilmiş və 193 ölkə tərəfindən təsdiq edilmişdir. Dünyanın ən uzun ömürlü cütlüklərindən biri Yaponiyada Maso və Miyako olmuşdu. Onlar birlikdə 81 il 201 gün ailə həyatı sürüblər. Maso Matsumoto 108 yaşında Takamatsu şəhərində ürək çatışmazlığından vəfat etmişdir. 2018-ci ildə bu ailə ən uzun ömürlü ailə kimi Guinness-in rekordlar kitabına düşmüşdür. Valideyn uşaqdan nə vaxt tutanar? Bəs uşaq valideynlər nə vaxt tutanar? Zamik, dostlarımız bu suala cavab verməmişdən əvvəl bir hadisə danışmaq istəyirəm. Bir ailə tanıyırdım. Övladı ali məktəbə hazırlaşan zaman ailədə müxtəlif narazılıqlar başladı və nəticədə valideynlər boşandı və övlad ali məktəbə qəbul imtihanına getməkdən imtina etdi. Mənə elə gəlir ki, bu zaman ata ilə ana həmin uşaqdan çox tanıdı. Düz deyirsən, mən də sənin fikrinlə razıyam. Gəl iştirakçılarımızdakı yeni yetmələrin də fikrini öyrənək. Məncə, valideyn uşağı bütün gün qayğı göstərib, ona yemək verib, onu geyindirib, daha sonra onun dərsini oxutduqda. Amma uşaq da dərsə girmədikdə və dərsdən qaçdıqda və yaxud da dərsini oxumadıqda, məncə, həmin zaman uşaq valideynin utanmalıdır. Gülsərə də bu sual cavab vermək istəyir. Deyir, əgər ata-ana dalaşırsa, qonşular söz-söhbəti eşidirsə, mən həyətə çıxmağa, öz sinif yoldaşlarımın yanında utanıram. Bu hərəkətlərdən, valideynlərindən utana bilərəm. Mən valideynimə nə vaxt utana bilərəm? O vaxt utana bilərəm ki, valideynimə nümunəvi şəkildə təmsil etmədikdə, valideynimin başını aşağı edəcək hərəkətlər etdikdə, onları başqa valideynlərin, başqa şəxslərinin yanında necə deyim, boynu bükük buraxdıqda utana bilərəm və özümü o qədər məsuliyyət hiss edirəm ki, yəni pis olaram. Amma burada o utanç hissini təkcə övlad keçirmir təbii ki. Eyni zamanda ana da, valideyn də keçirir. O, bəlkə də ola bilər bölüşməsin, bəlkə də ola bilər deməsin, amma ən azı ürəyində valideyn o hissi keçirir, utanç hissi keçirir və özünə sual verir, görən harada səhv eləmişəm. Mən də çalışıram öz şagirdlərimə elə tərbiyə, elə təhsil verim ki, şagirdlərim heç vaxt da valideynlərin qarşısında utanç hissi yaşamasınlar. İzolda xanımı əlavə eləyə bilərəm onun fikrinə. Bəli. İzolda xanım, bir şeyi əslində yadımızda saxlamalıq ki, əslində bunu hər birimiz bilirik. İnsan elə bir varlıqdır ki, nə qədər kamil varlıq olsa da, ideal deyil, mükəmməl deyil. Və biz hər birimiz öyrənə-öyrənə yaşayırıq. Yaşaya-yaşaya öyrəndiyimiz kimi, eyni zamanda öyrənə-öyrənə yaşayırıq. Əslində, səhv eləməkdən qorxmaq lazım deyil. Əgər eyni tərkibli səhvləri biz bir neçə dəfə eləyəriksə, bu artıq bağışlanılmazdır. Ailədə hansı uşaq daha çox sevirlər? Bir uşağın o birisindən daha çox sevilməsinə necə baxırsınız? Mənim fikrimcə, ailədəki hər bir uşağa qayğı eyni dərəcədə göstərilməlidir. Ailə bir uşağı o birisindən daha çox qayğı göstərdikdə, sevgi göstərdikdə artıq hər iki qardaş-bacar arasında dava düşür. Ona bir-birlərinə artıq mənfi emosiyalarına yanaşırlar, bir-birlərini istəməməyə başlayırlar. Bunların isə fəsadları çox böyük ola bilər. Ona görə mənim fikrimcə, ailədə hər bir uşağa eyni dərəcədə qayğı, sevgi göstərilməlidir. Məncə də hər bir uşaq eyni
dərəcə sevgi göstərməlidir. Böyüyəndə onların arasındakı qardaşlıq bağı, münasibətlər kəsilir və buna görə də, məsələn, uşaqları cəza vermək, onlara cəza vermək başqa, onları bir-birindən ayırmaq başqa-başqa şeylərdir. Jalə qızım, qeyd edirsən ki, ailədə hər uşağa eyni dərəcədə sevgi, qayğı göstərilməlidir, eyni münasibət göstərilməlidir. Müəyyən mənada razılaşıram səndən, daha dəqiq desəm, çox razıyam səndən. Amma bir nüansı da, bir məqamı da xatırlamaq lazımdır ki, hər uşaq bayaq qeyd elədiyimiz kimi bir individdir. Hər uşağa istər ailədə valideyn, istərsə də məktəbdə onun müəllimləri hər uşağın xarakterik xüsusiyyətinə, fərdi yanaşma prinsipindən istifadə edərək, onun xarakterik xüsusiyyətlərini nəzərə alaraq yanaşmaq lazımdır. Misal üçün, ailədə iki uşaq var, ola bilər ki, yaş fərqləri çox da olmasın. Birinə sığal çəkəndə, birinə tərif deyəndə onun xoşuna gəlir, digəri isə həmin o sığalı sevmir. Və yaxud da iki uşaq olur, biri təlim motivasiyası düşdükdən sonra, dərsdə qiymətləri aşağı səviyyəyə düşdükdən sonra birini valideyn danlayır, o daha da çalışmağa başlayır, öz üzərində çalışmağa başlayır, təlim nailiyyətlərini yüksəltmək üzərində çalışır. Amma digər yolları danladıqda isə o daha da həvəsdən düşür. Buna görə də ən vacibi ailədə uşaqların xarakterik xüsusiyyətini tapmaqdır, ona fərdi yanaşmağı bacarmaqdır. Nigərin fikri tamamilə başqadır. Nigər deyir ki, mən istəmirəm heç mənim sevgi başqasından nə əksik, nə artıq olsun. Elə hamıya münasibət necə, mənə də sevgi o cür olsa mənə yetərlidir. Ailə büdcəsi nə deməkdir? Sən bu büdcəni necə artıra bilərsən? Büdcəyə uyğun olmayanı valideyndən tələb etmək düzgündürmü? Mənim fikrimcə, ailə büdcəsinə biz fiziki yox, amma mənəvi formada yardım edə bilərik. Məsələn, suyu çox açıq qoymamaq, lazımsız yerdə işığı söndürmək, yarışlara qatılmaq, onlardan nəsə əldə etmək. Bunlar hamısı ailə büdcəsinə yardımdır. Eyni zamanda ən əsas yardım isə budur ki, bizim öz istəklərimiz real həyatdan hər zaman aşağıda olmalıdır. Jalənin fikirlə razıyam. Mən düşünürəm ki, uşaq ailə büdcəsində fiziki işlə məşğul olaraq xeyir verə bilməz. Bu, əmək məcəlləsinə ziddir. Amma müxtəlif uşaq müsabiqələri mövcuddur. Bu uşaq müsabiqələrində iştirak edərək ailəyə kömək edə bilər. Məncə, valideynlərimiz bizə çalışdıqları qədər bizim istədiyimiz şeyləri almaq istəyir. Amma biz yenə də onlardan çox şey istəməməli. Yəni, onların maddiyyətindən daha çox olan bir şeyləri onlardan istəməməliyik. Amma Gülseyrə isə biraz gələcəyə fikirləşir. Deyir, böyüyəndə müəllimə olmaq istəyirəm və ailəmə bu cür kömək edib büdcəni artırmağa nail olacam inşallah. Ailədə ata, ana nə etməlidir ki, siz yaxşı şagird, yaxşı bacı qardaş, yaxşı yeni yetim olasınız? Bayaq arada Səidə xanım vurğuladı ki, hər bir insan əvvəlcə özünü hazırlamalıdır ki, uşaqlarına nümunə olsun, yəni uşaqlarına düzgün tərbiyə versin, düzgün işlər öyrətsin. Uşaqlara düzgün tərbiyə verilməli, Azərbaycan milli dəyərləri onlara aşılanmalı və onlar arasında ayrı seçilik qoyulmamalıdır. Valideynlər onun bəhrəsini görəcəklər böyüdükcə. Zamiq, ailəmizdə atam, anam mənlə dost olsa, mən yaxşı yeni yetmə olacam. Rövşənin sözünə qüvvət. Valideynlər evdə həm də övladlarına dost olmalıdırlar. Çox doğru buyurdun Rövşən. Bəzən biz nəyə görə valideynlərimizə söz deməyə çəkinirik? İstər ailədə demokratik vəziyyət mövcud olarsa, istərsə də məktəbdə müəllim-şagird arasında demokratik münasibət olarsa, orada uşaqlar daha fəal öz fikirlərini, öz ideyalarını daha fəal şəkildə irəli yürüdə bilərlər, daha təşəbbüskar ola bilərlər. Bizim övladlarımızın səhv eləməyini istəmiriksə, təbii ki, birinci növbədə övladlarımızla dost münasibəti yaratmalıyıq. Özünüzü vətənpərvər yeni etmək hiss edirsinizmi? Vətənpərvər olmaq üçün nə etmək lazımdır? Vətənə sevgi ailədən başlayır. Ata-ananın vətənə sevgisi, övlada olan sevgi. Bu da uşağa bir nümunə olur. Uşaq da gözünü açır, vətənə sevgi, ailəyə sevgi, böyüyə sevgi görür. Bizim əskərlərimizin, ordumuzun qazandığı qələbəyə görə, nailiyyətə görə, uğura görə birinci növbədə
dövlət başçımıza minnətdar olmalıyıq. Çünki onun əzmi, onun iradəsi, onun qətiyyəti əskərlərimizi ön cəbhədə daha böyük şücaətlə vuruşmağa sövq elədi. Digər tərəfdən də biz müəllimlərimizə də borclu olmalıyıq. Çünki ailədən çox vətənpərvərlik hissi məktəbdə aşılanır. Məktəbdə bizim bütün əlamətdar günlərimiz qeyd olunur, tədbirlərimiz qeyd olunur və o tədbirlərin nəticəsidir ki, müəllimlərin aşıladıqları vətənpərvərlik hissinin nəticəsidir ki, bu günlərim Azərbaycan gəncində dövlətin bütövlüyü uğrunda canını qurban vermək şövqü var. Səidə xanım, vətənpərvərlik haqqında geniş danışdığınız üçün çox sağ olun. Ailədə atanaya hörmət etmək, bacı-qardaşın qayğısına qalmaq özü də bir vətənpərvərlikdir. Mən hər ikisinizə çox təşəkkür edirəm. Məncə elə küçədə yolu kesmək istəyən bir ahıla belə kömək etmək özü bir vətənpərvərlik sayılır. Hə, əziz dostlar, keçirdiyimiz bu müzakirə, təqdim etdiyimiz bu suallar sizin düşüncələrinizdə nələr dəyişdi? Bu suallar məndə müasir ailə terminini yenilədi, yəni dəyişdirdi. Mən artıq müasir ailədə uşaqların necə davranmalı və böyüklərin də onlara necə qayğı göstərmələrini artıq bu suallar vasitəsilə daha yaxşı öyrəndim, daha yaxşı bildim. Mən də səndən eyni fikirdəyəm. Bu suallar sayəsində mənim dünya görüşüm, müasir Azərbaycan ailəsinə olan fikirlərim daha da genişləndi. Ailəyə olan sevgi, hörməti bir daha başa düşdüm ki, ailəyə sevgi, hörmət nədir? Və içimdə ailəmə olan sevgim, hörmətim iki qat daha da artdı. Nigar ata anasının sevgisi artdı, gedib evdə onları möhkəm-möhkəm qucaqlamaq istəyir. Bu suallar Gülseyrədə ata anasından daha çox mehriban olmağı, daha çox nəzakətli olmağı, dostlarıyla bir yerdə çox vaxt keçirməyi öyrətdi. Həz yeni yetmə, hörmətli tamaşası. Bu gün sizə ailədən danışdıq. Azərbaycan ailəsi necə olmalıdır? Sualına cavab tapmağa çalışdıq. Buna nə qədər nail olduğumuzu siz bizə deyəcəksiniz. Hər dəfə verilişimizin buraxılışlarında müxtəlif mövzuları müzakirə meydanına çıxaracaq, yeni yetmələrimizlə fikir mübadiləsi edəcək. Müxtəlif məsələlərin həllindən düzgün nəticə çıxarmaq istəyirsinizsə, addımlarınızı düzgün atmaq istəyirsinizsə, sabahlara bizimlə birgə addımlayın. Bizimlə addımlayın ki, addımlarınız mətin, əməliniz işıqlı, vətən eşqiniz bitib tükənməz olsun. Sabahlarınız sevinclə açılsın, arzularınız coşub daşsın, başınız üstündən vətən bayrağı qürurla dalğalansın. Yeni müzakirələrdə iştirakınız ümidi ilə sağ olun dostlar. Gələn görüşlərə dək.